Qarşıdan yeni təqvim ili gəlir. Çox da sual verirlər ki, bu bayram bizim bayramdır, kimin bayramıdır? Təbii ki, bizim deyəndə müsəlmanlar nəzərdə tutulursa bu İslam bayramı deyil. Amma bir yeni il təqvimi kimi gələn yeni təqvim ilini insan qarşılayırsa, bir-birinə təbrik edirsə ki, gələn ilin mübarək olsun, yeni ilin mübarək olsun, burada heç bir qəbahət yoxdur. Yəni, araşdıra bilərsiniz, baxa bilərsiniz. Burada bir qəbahət yoxdur. İnsan bir-birini təbrik eləsin, bir-birinin evinə ziyarətə getsin. Yəni, yeni il, təqvim ili kimi 31 dekabr həm də Dünya Azərbaycanlıların həmrəylik günüdür. Bayramlaşmaq, təbrik eləmək, ya süfrə açıb, süfrədə oturub çörək yemək, bir-birini ziyarət eləməyin heç bir qəbahəti yoxdur və bu günlər fürsətdir ki, adam bir il, axır bu təqvimlə yaşayırıq və bu bir il ərzində elədiyimiz əməlləri təftiş eləyək, lap elə həmin o gecə başqa şadlıqlarla halal şadlıq ki, yəni ziyarətdir, süfrədir, onunla yanaşı bir-iki rükət namaz da qılar, Allahdan keçmiş üçün bağışlanmaq da istəyər. Çalışın hər bir həyatınızda hadisəyə bir mənəvi rəng də qatın. Bunu kiçiklərə, cavanlara deyirəm.